Gece yattım yuxuda hətti ziyaret eyledim Səhər allarına açıb həqqə ibadet eyledim Səhər attım yuxuda hədzi ziyaret eyledim Səhər əllərimi açıb həqqə ibadet eyledim Səhər əllərimi açıb həqqə ibadet eyledim Rəhman rəhim aləmə rəhmət gəldin Danacaq dur bunu kim aləmə rəhmət gəldin Danacaq dur bunu kim aləmə rəhmət gəldin Ya Rəsul xülqi əzim aləmə rəhmət gəldin Ya Rəsul xülqi əzim aləmə rəhmət gəldin Mən əmanətmi əmin şəxsə əmanət eylədim Mən əmanətmi əmin şəxsə əmanət eylədim Bu sözü Həzrəti Zəhra eləyib çünki bəyan Qəbri məchulə xanım olmadı bir şəxsə əyan Qəbri məchulə xanım olmadı bir şəxsə əyan Qanlı köynəyini Hüseynin götürüb gəldi iman Görəcəksiz ki, qiyamətdə qiyamət eylədim Görəcəksiz ki, qiyamətdə qiyamət eylədim Şəhiyyət eylədim Yerləri abad eləyim Ürəyimdəndir səadət gözəli yad eləyim Mən kiməm ki, sənin haqqında söz icad eləyim Əhvələ, ey gözümün nuru cəsarət eylədim Əhvələ, ey gözümün nuru cəsarət eylədim Günahımdan yana var xeyli təlaşımda mənim Namazı verdi xuda 12 yaşımda mənim Peki bundan sonra ağlım qala başımda mənim Bugün eycəm mən hər addıma nəzarət eylədim Bugün eycəm mən hər addıma nəzarət eylədim Yeni rədifi buydu tap-ba-tap Qaqaş gəldi birini qoydu tap